Özür için ben seni düşünmüyorum. Sen kitap yazma. Ona göre ki, seni çağırır mı? Ve deyirler ki, kitap yazma. Bunu bilirler, bunu ben. Çağırırlar, deyirler ki, kitap yazma. Dedim bu meseleyi bir tane hayal edildim. Kırımda dünyanın bunlar küstür cengaverleri bu. Kriminal dünyanın cengaverleri bunlar. Bunlar nasıl dünyamızın cengaverleri diyor. Kriminal dünyanın cengaverleri. Herkes öz adıyla çağıranda kulu, kuli daha doğrusu, eslamıyla çağırır. Kuli, nadirdi kuli. Kuli de Gürcü dilinde ürək demektir. Kuli çok öz xəttiyle, öz dəsti xəttiyle bir tarix yaradır, öz tarixini yaradır. Ama diğerin mesela bu kadar demek ki hadiseler baş verir, bu kadar kuluyla bazı söz söhbət var. Öyle, bundan evvel Lenkeranski'nin de söz söhbət var idi. Bir adam bana gösterdi mi ki, bakın, kulu bu adamın başını kesti. Var mı öyle bir şey? Gördünüz mü öyle bir şey? Yoktu. Öyle şey yoktu ekranlarda. Elə təsvir yoxdur. Mənim məqsədim başqadır. Afrika ölkələri, Amerikanın özündə. Amerikanın özündə məsələn 32-lər var ki, 32-lər qurudan qorxurdular. Onlar ancaq baş kəsirdilər. Hətta qurunun onlara bir məktubu da var idi ki, siz baş kəsirsiniz, insan qəddarısınız, insan öldürürsünüz. Yəni, fərq qoymaq lazımdır. Fərq qoyanda adam özünün dəyərini də görür, mənfisini də görür, müsbətini də görür. Bəli, mən Lüşen Lenkeranski ilə bağlı kitabı da hazırladım. Kitabda nəşr olundu, hiç yoxdur. Sonra o kitab haqqında Hörmətli ayrı bir kanalı, çox gözəl bir film də çəkdi. İndiyə qədər baxırlar ona, milyonlarla adam baxır və çox yüksək səviyyədə də rezonans var. Demək, orada həqiqət var. Həqiqət olan yerdə də rezonans olur, yalancı deyil. O artıq o film, o kitab müzakirəyə çıxmadı. Ona görə çıxmadı ki, qarış həqiqəti deyib, tam budur. O cümlədə indi qulu haqqında da qulu sağ ikən mənim kitabım hazır idi. Biz qulu ilə görüşdük. Və görüşdük ki, dedim mən haqqımda kitab yazmışsam, mənə deyiblər. Dedim, mən görməmişəm sizi, amma sizi izləyirəm, sizin sənədləri oxuyuram, sizin arxivlərdə əlimə keçən, məsələn, Türkiyənin mitində əlimə keçən arxiv sənədlərində, prokurorluğunda, Moskvanın prokurorluğunda, Petrovka'da, Matroska Tişinanda söhbətlərim çox oldu. Hətta bunların qapılarında dayanan adamlarla da söhbətlərim çox oldu. Çox maraqlı adamlardır bunlar, çox öyrənilməsi adamlardır bunlar. Yəni, bunları da öyrənmək lazımdır. Bunlar özü də bir insana nəyəsə başa salır deyil. Cinayətkar deyib güllələmək olmaz. Mən başa düşdüm, cinayətkardır, öldürəm, elə şey yoxdur. Ehtiyatla yanaşmaq lazımdır. Bugün dünya bölünür. Dünyanın, bu koronavirüs nədir? Koronavirüs də olmaq üçün dünya yenidən qurulur. Dünən başqa bir hadisəyə baxdığın, psixoloji nəzərdən baxdığın məsələ, bir başqa cür baxırsan. Ona görə hadisələr çox mürəkkəb gedir, çox mürəkkəb. Dünya yenidən qurulur, dünya bölünür. Kriminal ayağa qalxıb ki, dünyanı bölmək lazımdır. Ona görə də Putin, Moskvadan başlayan Vladimir Putin, prezident, yeni qəbul olmuş konstitusiyada kriminal dünyanın bir maddəsi alır ki, kim özünü kriminal, Gordakon, belə deyilən, qanunu uğurur, adlandırırsa o həbs olmalıdır. Həbsə girən oldu mu? Olmaq, mümkün deyil, olmayacaq. Yəni, demək o nə qədər qanunu bir tapdırsa da o işləməyəcək, işləməyən bir qanundur. Yəni, bunlar arasında çox ciddi müharibələr, mübahisələr gedir. Müsibət onda qopur ki, faizi onda yaranır ki, məsələn, bizim, deyək ki, borzakonlar, yəni bizim deyəndə ki, bizim də milli borzakonlar, yəni bizim millətdən olan insanların, insanlardan ayrı-ayrı dövlətlər istifadə edir. Bax, budur faciə. Müəyyən adamların sıradan çıxartılmasında,
müəyyən ağıllı dünya görüşlü adamların məhv olmasında. Amma bu indi əvvəllər çox güclü gedirdi. Biraz səngir, çünki dərk olunur, dünya dərk edir ki, bulaqsız hakimiyyət qurula bilməz. Heç yerdə, heç bir ittifak, heç bir ittifak respublikasında kriminal dünya olmadan, kriminal dünya olmadan, kriminal dünyadan istifadə etmədən hakimiyyət qurmaq mümkün deyil. Bu faciədir. Çünki kriminal dünyanın saf qanadı var. O saf qanadından yapışıb, istədiyin islahat keçirə bilərsən, istədiyin addım ata bilərsən, istədiyin düşmənə qalib gələ bilərsən. Mən biraz çox maraqlı bir fakt deyim. Hər il 10 ildən bir, demək Moskvada 10 ildən bir borzakonların, yəni oğulun, dünyanın borzakonlarının, dünyanın heçə ittifaqı yox, yığıncağı keçirilir. İki mərhələdir. Birinci mərhələdə ittifaq borzakonlarının yığıncağıdır. İkinci mərhələdə də dünyanın, Avropanın deyək ki, əsas borzakonları yığıncağı yer. Moskva imtina elədi bununla, bu yığıncağla. Bu yığıncağın birinci mərhələsi qaldı, ikinci mərhələsi keçdi, Yerevanda keçdi. Çox maraqlı şeydir. Burada Türkiyənin də xətti var. Onun ölümündə burada Ermənistan xətti də var, burada Moskvanın da xətti var, amma Azərbaycan xətti yoxdur, yamamaq lazım deyil, bunun ölümündə Azərbaycan deyək ki, qüvvələr iştirak edib, Azərbaycanın gücü nazirlikləri iştirak edib, xeyr, bunun ölümündə Azərbaycanın əli yoxdur. Amma teritoriya seçilib hara? Antalya, dənizdə Antalya tərəf seçilib. Yəni, qulunun öldürülməsində heç Türkiyənin də o qədər əli yoxdur. Qulunun öldürülməsində iki qüvvə iştirak edib. Bir qüvvə Azərbaycanın silahlı qüvvələrindəki generalları, namuslu, vicdanlı generalları sıradan çıxardı. Bunlar birbirinə bağlıdır. Bir qrupu da birini Azərbaycanın, deyək ki, haradasa Moskvanın ərazisində, Moskvanın deyək ki, ticarət mərkəzlərində çox qanunsuzluların qabağına alan insan Azərbaycanlara qarşı çox pis rəftar edən insanlara qarşı hadisələri qabağına alan Azərbaycanların başına gətirildi fəlakət. Mən sizə bir söz deyim, baxın da, Amerikada, əvvəl mən sizə danışdım Amerikadakı 32-lərə qarşı qurulun məktubu olub. Ki, siz Azərbaycanların, nə iş görürsünüz Azərbaycanlardan bağlı? Biz ölməmişik. Yəni, çox maraqlı şeylərdə ki, tədqiq olunmur. Bizim səfərətxanalar düzdür, cənab prezident, nə işlə məşğul iş bilinmir. Tədqiq olunmur. Onlara ultimatum verir ki, siz Azərbaycanlardan əl çəkin teritoriyada. Yəni, Amerika kimi yerdə Azərbaycanları tək görə bilməzsiniz, əl çəkin onları, döyməyin. Bu müharibə başqa müharibədir. Amma görürsünüz, dəyə oyunlar çıxdı. Mən sizə bunları sadalayıram, siz özünüzü təhlil edəsiniz. Nədən sonra nə gəlir və nə oldu? Aydındır. Ondan sonra Rusiyanın ərazisində Azərbaycanlılarla ermənilərin döyüşü. Yəni, qrup, lobby, erməni lobbisi, erməni kəşfiyyatı, Ermənistana xidmət edən müəyyən qüvvələr, daxili və xarici qüvvələr, bizim əleyhimizədir. Haşimovun ölümündən qabaq məsələlər vardır. Hanı onlar? Cəmiyyətə axı sən çaşdırırsan. Çıx danış, generalsan, çıx dinən ki, mən generalam. Hərbi kəşfiyyatın generali, xaricdə belədir də. Xaricdə belədir qardaş, çıx danış, nə parlament danışır, nə o hesabat verir, parlamentə hesabat verir, nə prezidentə hesabat verir. Gəl hesabat ver. Nə istəyirlər səndən? Səndən hesabat istəyirlər ki, sən nə üçün bu kəşfiyyatı belə qurdun ki, bu ölüm baş verdi. Qulunun ölümündə də bir eyni xət gedir. Qulunun tərəfdarları da mübahisə aparır bu saat, müzakirə gedir. Biz səhvi harada bıraxdıq ki, qulunu öldürdülər. Qulunu kim öldürdü? Qulunu iç adam öldürdü. Ürəyin qızdırdığı adam öldürdü. Çörək verdiyi adam öldürdü. Başqa millətin nümayəndəsi öldürmədi ki. Yəni, bu bizə axır dərs verir ki, ehtiyatlı olun, elə düşmən yanınızda gəzir. Səni zəhərləməyə nə var, səni öldürməyə nə var?
Yani bütün bu prosesler bize ait mi? Lenkeranskinin demek ki mesela var idi ki Deyit Hasan'ın ölümünde Lenkeranski araba. Görüşü ben materyallara baktım da, materyallardan danıştım. Ben Deyit Hasan'ı tanıyordum. Tanımırdım ki. Aydındır. Deyit Hasan'ın materyallarında Deyit Lenkeranskinin formalaşmasında, onu getirilmesinde, meydana çıkarmasında Deyit Hasan'ın büyük rolü. İnternet saytlarında var. Ama Deyit Hasan'ı Lenkeranski vurmuyor. İstintak materyalları çünkü nedir, ne için cemaat verilir? Yani böyle istintak materyalları çap olunmur. Elikon'un ölümünde de dedi. Lenkeranski adamları, Lenkeranski adamları, Lenkeranski'nin deyir ki dəstəsi qisas almayın. Bu qisasçılık değil. Quldan qisas alınmayın. Lenkeranski'nin ölümünde bizim Azerbaycan'ın Türkiye'deki iş adamlarının birinin de eli vardı, xatı vardı. Benim materyalım çıxdı. Böyle bir hakim kaldı ama var ya da kalmıştı. Ben yazmıyorum, bunu istintak materyalı verir. Ben seni tanımıram, eləmirəm, elə deyin yok. Ben oradan götürüp vermişim. İkinci 10 illik yılın zamanında bunu durup gedir. Ona göre ki müradiyyə edilir. Ben sənə sənət de göstereyim bana. Hemen sənət de. O beni sənə de iştirak edin, bilirsin. 200-210 nöfer adam iştirak edildi. O müraciət edib ki, dedin özü şüclə məşğulun, bizim milletlerin arasında girib dava eləməri özünü orada konulmasın öz teritoriyasında. Eləyə bilirsən. İmkan vermiyor ki sizden istifadə eləsinler, bizə qarşı, bizimkiler de sizə qarşı istifadə eləməyəcək. Biz öz işimizlə məşğulun. Ama elə olmadı, gördüm, qarşı qarşıya gəldilər. O hadisədən sonra Haşimov öldürdülər. Başımı öldürdü, sen hanı bak, axı, necə ola bilir, mən bağlanmıram, mən bütün bu şeyleri anlamıram. Ama oturup, strateji mərkəzlerimiz var bizim, zayıf, ondan sonra heç deyən qadır olmayan strateji mərkəzlerimiz var. Ne iş görürüz, yüzler de bilmirlər. İnternet saytında material çıxarda para prezidenti verməklə iş geçmir ki. Bunlar global təhlil olunmalıdır. Qulu iştirak edib bu məclisdə. Ayrı iki nöfər təhlillə, kardeş, görür bu nə məclisdir, nədir bu, nə deyib orada, nə danışır orada. Allah'a şükür, erməni mətbuatı da var, elə deyək yok, Rus mətbuatı da var, xarici mətbuatı da var. Pul alırsınız küllü miqdarda, prezident sizə nə qədər pul verir? Qoyun bu mətbuatı, xarici mətbuatı, təhlil edin, bu cənab prezidentə material verin. Elə hər şey Milli Təhlükəsinin Nazirliyinin, yox, Milli Təhlükəsinin Nazirliyi axtarır informasiya. Yığın, bunları təhlil edin, aparın qoyun Nazirin qabağına. Daxili İşlər Nazirin qabağına qoyun, prokurorun qabağına qoyun, görün nə qədər udarsınız siz. Eləmirlər bunu. Heç kəs eləmir. Hamıla gözləyir ki, nazir özü verir. Nazir verir, nazir vuruşur da səndən. Nazir, belə yenəsin, xaricdən vuruşdun, daxilindən. Kömək yoxdur, heç bir naziriyə bizdən, ictimaiyyətdə kömək yoxdur. Bunu yadda saxın. Moskvada qulunun ölümü ilə bağlı, Qulun ölümü ilə bağlı demək ki, həbsxanalarda qiyamlar başlandı. Putin qorxurdu. Putin qorxurdu ki, bu saat Moskva dağılacaq. Moskvada çünkü vəziyyət gərgindir. Bir yandan bunun da ölümü. Orada da hadisələr. Obur tərəfdən də Türkiyədə. Röntgen Lenkeranski sağ qalması lazımdır. Qulunun salamat kalması lazım idi. Qulunu öldürən şəxsin özünün salamat kalması lazım idi. Bu Azərbaycana lazım idi. Lazım da olacaq hələ bir nə var ki? Dünyanı bölürlər qardaş. Bölünmüş dünyada bunlar lazımlı figuradır. Məsələn, bizim kriminal aləmi mən demirəm. Mələ ad çəkmirəm. Mələ, bizim kriminal aləmin nümayəndələri Azərbaycana soxuşdurulan iki dənə deyək ki, vaksinin qabağını aldı. O vaksinden Azerbaycan'ı kırıp məhv edəcəkdir koronavirüsdən qabaq. Hələ, məsələn, bizim dövlət səviyyəsində bir dənə kriminalın adı çəkilmir, elə deyil, yoxdur, niyə çəksinlər ki, çünki həqiqəti bilirlər. Amma o Moskva elə üstünə qoyur, danışır. Bizim bu yeni mərhələ gəlir. Yeni mərhələdə biraz diqqətli olmaq lazım. Kriminal aləmin yeni mərhələsi nədir? Kriminal aləmin
yeni merhalesi, yeni merhalesi terör, kütleli terör. Bizi her gün kırırlar. Zehir değillerde, iğneyle, ben preparatla, neyle, bununla da kırırlar, böyle de kırırlar. Topla, tüfeğin, her gün. Her gün bu milletin kolun kanadını kesirler. Bir yandan da bizi biraz sıkacak, trikalıyorlar ki bir tane kısas sınırdı. Ne kısas sınırdı? Kırırlar da bizi görmürsen. Yani sen dertçilemişsin. Ben onunla görüşürken sonra bana davet ederler ki sen kitabı yazma. Özel için ben, sen Öşim Hanım, sen kitabı yazma. Ona göre ki seni çağırırlar ve deyirler ki kitabı yazma. Bunu bilirler, bunu ben. Çağırırlar, dediler ki kitabı yazma. Dedim bu mesele bir tane hayal edersen. Ben ne sonra yazarsan kitabı? Dedim boşa düşmanım. Dedi biz, oradaki onlar. Vordak'ın alan kimi de imza atırır ki, ölümümüze imza atırır. İndi gidip bir tane Vordak'ın göster ki, ömrünün sonuna kadar yaşayayım. Yani bütün bu proseslerde konunun ölümüyle bağlı, öldürülmesiyle, katliyle bağlı hala çok sohbetler edecek. Biz de araştırmışız. Materyaller var, değilesi de öğrenmiş. Mesela neden diyeyse, ama kitabda vereceğim hamsa. Kitabda, ulu hakkında hakikatler. Çünkü bu kitabda Rövşen'de, Kurulu'da, bu başkaları da var, derler kurulanlar da var, öğrenler de var. Onlar hakkında da materyaller var, kitaplar var. 10 cilt böyle bir kitap olacak muhtelif şeyler. Hamı cinayetçiler gibi yanaşmış onlara. Aşı orada kondu, başça sendi. Kardeş başça sendi, şimdi Zübeci bir çoğunu diyor ki bunu öğren de öğren. Mesela Lenkaranski ile bağlı materyalları tahlil eder. Lenkaranski cenayet kasara gidip çıkırdı. Kanunlukta ne gidip çıkırdı. Hemen cenayet oy oyanır da hem de. Yani bütün bunlar tahlil olunur. Ona göre. Biz müeyyen şeyi tahlil edeyende tam tahlil edebilmirik. Hiç kese öz vesvesi icra eylemir. Böyle diyecek. Ona göre kurulu öldü bu gün. Dönem Rövşen öldü, bugün kurulu öldü. Özellikle sandılar ki, il dönümüne, 18 Ağustos kurulan günler. Cemaatta bir şey yaradılar ki, müşk yaradılar ki, bak gördüm kısa saldırı. Bir de şey yoktu, yalan.